Eybi yox, mən sənin arzunu yerdə qoymaram. Nəyin bahasına olursa olsun. Amma onu bil ki, bütün bunlar bitəndən sonra mən uzaqlarda olacağım. Sağ ol. Niye susun sen İlyas? Hiç. Zaten cesi. Fikirleşende ki bu iki ilde ne dostun, ne sevdiğin, ne doğmaların gelip sen bir defa da görmedi. İnan hele de çetin kesmedi. Hı hı. Düz deyirsin. Günelde ne haber? Ayrılmıza. Ne yaşamadık olabiliriz. Kim deyir ayrılmış? Ne diyorsun kim deyir İlyas? Çildi yoksa? Ne olsun yokum? Böyle getirdi. Murat Günel'den ne haber? Bilmiyorum. Bəs tiyatr. Sen tutulandan 3 ay sonra, bağlandı sonra satışa koyuldu. Satıldı? Yok. Elə de bilirdin. Çok sevinme bende. Öyle bile bağlanmıyorlar. Borda göre. Hansı bord? Dua elə ki satılsın İlyas. Sen o bordu bağlayabilmezsin. Rale demeyip sana? Yok. Rale o kadar vaxta ne zeyn vurdu, ne de yanıma geldi. Günü. Sen? Saxla maşını. Boğuluram. Boğul, sən elə boğulmalısan. Sən başqalarına qiymət verməyəndən sonra niyə mən ya da Cünel utanmalıdır? Sənə görmüşdüm. Boğuluram, bırax. Bağışlı İlyas. Bundan sonra ne karar verirsen bilmirəm, ama onu bil ki, Günel benden daha xoşbəxt. Yox, ben Günel ile görüşmeliyim. Bunun sana ihtiyarın yoktu. Niye? Öz əksinə bakmaqdan utanırsan, görüşmeliyim. Bilirsiniz, kenardan belki de pis görsənə bilər, ama bu sevgidir. Ve tek benim kararım değil. Günel yaxşı kızdı. İlyasa göre de çok əziyyət çəkib. Ama məncə də bəsdir. Ve bir de deyirəm, bir taraflı sevgi olmur. Qarşılıqlı.
Bilmesinler ama o adam benimle değil. Ben seni sabah yukarım. Sen de bak çıkmasan. Ne gündesin? Sen herkes mi var? Geç. Sen kaçmışsan yoksa seni bırakıblar. Niye bir defa da olsun yanıma gelmedin? Niye gelmeliydim? Korkurdum. Danışan da dilin 2 metredi. Kil de bir defa yağma gelmedi. Belki öldürdüler beni orada. Bura bak, beni borcu çıkartma. Senin vaktinde dedim, benim sözüme kulağı asmadım. Dedim el çek o kızdan. İndi haberin var. Haberim var. Orhan'la Güney'den haberim var. Kim? Orhan'la Güney. Aha. Ne aha, bir yerdediler. Yani sevgilidiler. Başa çıkmadım. Sen ne mi demek istiyordun ki? Vaktinde bacıva kulağı asaydın, indi böyle olmazdı. Yaxşı, bəsdi. Sənin Fritənin hərəkətlərinə baxı. Yaxşı bəs Orxan necə? Yaxşı da bəsdi. Azər sən tutulandan sonra teatra göz qoydu. Sonra dedi ki, sənin ona borcun var. Məndə də o qədər pul hardandı? Nə qədər? Artıq unutmuşam. Sonra? Mən nə bilim, aranızda olan nədir? Kızımızı bir de sen vurup maraqlanardın. Ne ne meseleli? Bura bak. Öz işindi, özün git hallele. Benim derdim mene bəsdi. Jale, benim o teatrdan başka hissiyem kalmayıp, haberim var. Heç olmasa sen bel eləməzdin. Bu kadar soğukluğunu başa çömürəm, necə olmalılar? Orxan benim arkamdan Güneyli münasibətə girir. Azər senin başını aladıb hansı sənətləri qol çəkdirir. Senin haberin var mı? Ümumiyyətlə, o bizə atadan qalan xatirədir. Xatirə idi. Mənə elə xatirə lazım deyil. Qaldı Orxan Günələ. Biri sənin dostun, o biri də sənin sevgilin. Ətrafın budur da. Sən də mənim bacım. Əslində mənim qardaşım pis adam deyil. Amma biraz inatkardır. Yada qula asar, amma mənə yox. Açığı məndə də günah var. Heç bir dəfə zəng eləyib soruşmadım. Necəsən? Neyiniyim? Zamanı elə pisdi ki, hamının öz dərdi var. Милый, вчера с Соней погуляли в парке, потом зашли в кафе, покушали. Потом пошли в торговый центр, она себе купила сумочку, кстати, Gucci. Я тоже такую хочу, можешь дать $1000? Ну да. Он разнес что? Özünün her şeyi başa sal. İlyas, hoş gelmişsin. Buyur, gel. En yeşil kişisindir. Kapını diyor, özün başa düşürsen bana. Başa düşürüm Azər, başa düşürüm. Ama ben hemşe bu kapını dövmeden açmışım. Fikir verme, zarafattır. He, danışıyorum, necesin? Yaxşıyım, sağ ol. Yo, maşallah, yaxşı görürsün. Sağ ol, sağ ol. Ürün ne istiyor, çay, kofi? Yok, yok, hiç. Öyle şey olur. Deyirəm, bəlkə iki qardaş gedək oturaq. Çoxdan da oturmuruq. Azər, qalsın başqa vaxta. Bacınla görüşdün? Hə, görüşdüm. Bilirsən onda yəqin. Mən əlimdən gələn elədim. Azər, nə elədin? Mən elə bax, borsiyələri məndən yapışmırdı. Azər, pulun yox idi. Hə? Yoxsa mən ömürlük basmışlar içəri? Əvvəlki vaxt deyil, dost. Çox şey dəyişib. Nə qədər borcun var idi? Artıq bilmirəm, amma mən Jaliyə demişdim. O da razılaşdı, qol çəkdi. Azər, nəyə borcun var idi? Əslə də mən uşaq yerinə qoydum. Serial çəkdim. Kimin pulu idi? Əllimin pulu idi. Teatrdakı dekorasiyalar, paltarlar. Bu borda pul qalıb ortada.
Sen sende. Niye eləməliydin? Mənə niyə demədin? Fikirləşdim ki, sənin orada ilə problemin çoxdur. Hazırsan mənim yerimə niyə qərar verirsən? Teatr mənim, borc mənim. Sən məndən sonra ikinci cavabdeh adam idin. Yoxsa yadından çıxıb buradan gələn pulla bugünə gəlib çıxmısan? O teatr səni dolandırıb bugünə qədər. Amma sən bunu iki ili dolandıra bilmədin. Qərar tək mənim deyildi. Bağışla. Mən sabah yenə gələcəm. Amma məni başa düş. O pulu öz şəxsi problemləri görə istəməmişdim. Mən səndən sabah bütün sənədləri istəyirəm. Məndən sonra baş verən hər bir şeyi bilmək istəyirəm. O teatrı yenidən qaytarmaq lazımdır həyata. Yaxşı. Mən əlimdən gələn edəcəm. Amma elə məsələlər var ki, mən tək bacarmazdım. Yaxşı. Mən gedim. Yox, yox, qalsın, varım mı? Yalan danışma. Bilmiyorum, türmədən çıxanda eşi kuruyor. Elə mən iyiymişdik. Yaxşı, sağ ol. Nə deyim vallı? Hər hən bir niyyəti var da. Hamımız eyni olsa, təsəvvür edin dünya necə olar? Aha. İlyas? Haya? Nə yaxşı buralarda? Bugün çıxmışam. Dəyan, bəs 5 il verməmişdilər sənə? Vermişdilər. Bir dəqiqə gözlə. Yaxşı. Hə, İlyas, danış, necəsən? Elə anidən oldu ki, hər şey. Heç kimdə bir normal məlumat vermədi. Bir-iki dəfə Orxanı gördüm. O da sənin haqqında danışmaq da istəmədi. Heç özüm də bilmirəm. Əşi, nəsə oldu keçdi? Burada niyə işləyirsin? Bəs harada işləyim? Səni tutdular. Teatr dağıldı. Bir-iki ay gözlədim, bəlkə Azər rəhbərliyə edər, teatra qaytarım. O da eşitmişsən yəqin, hər şeyi satır. Mən də məcbur oldum, gəldim bura. Bizim uşaqlarına nə qədər var? Səndən sonra hərə bir yerə dağıldı. Düzdür, arada görüşürük. Amma əvvəlki kimi yox. Sevindim səni görməyə. Heç ağlıma gəlməzdi ki, burada işləyirsən. Geri qaytarmaq fikrim var. Kimi? Teatrı. Necə? Sən bilmədiyin çox şey var məncə. Amma incimə İlyas, deyəcəm. Sən bacın Azərlə razılaşıb teatrı satmaq istəyirlər. Niyə? Dəqiq deyil, amma mən belə eşitmişəm. İndi nə mənası var ki? Talım elədi, nəyi dəyişə bilər? Ora atanın sənə mirasıdır. Nə qədər satmayıb, düş üstünə qaytar. Ayan, mən tək bacarmaram. Tək niyə olursan? Biz varıq. İstəyirsən, lap günü sabah yığın bizim komandanı. Bilmirəm, Ayan. Bilmirəm. Yaxşı. Özünü ələ al. İstəsən, mən də Azərlə danışa bilərəm. Elə onun yanında idi. Hə? Nə dedi? Borcum çoxdur. Əşi, nəsə? Yaxşı. Vaxtın olanda de görüşək. Yaxşı. Xəbərləşərik. Əvvəl teatrda qalırdın. İndi qalmağa yerin var? Var, var. Narahat olma. Görüşək, hələ. Yaxşı. Uzun illər biz bir yerdə işləmişik. Yaxşı rejissordur. Birgə səhnələrimiz olub. Açığı yazığım gəlir ona. Atasından qalan nə var idisi hər şeyi aldılar əlindən. Düzü bilmirəm nəyə görə tutulmuşdum. Amma eşitdiyimə görə sevdiyi qıza şillə vurduğuna görə. Yəni Günələ. Günəlin də atası vəzifə adamdır.
iliştirib bu yazığı. Nə bilim. Salam Güney. Salam. Yaxşısan? Bağışla. Çətindir mənə. Bilirəm. Dünən Orxanla da görüşdüm. İlyas, xahiş edirəm. Mən səni çox gözlədim. O qədər asan olmadı hər şey. Bəs niyə mənimlə görüşmək qərarına gəldin? Məncə bildiklərin yetərli idi ki, mənimlə bir daha görüşməyəsən. Necə görüşməyin? Bu qədər asandı. Dedim axı, çətin idi. Sən də danışsan yine. Sən məndən xəbərsiz silib yaxın dostunu ailə qurmaq fikrindəsən. Onun sənə heç bir aidiyyəti yoxdur. Orxan bu görüşə razı olmadı. Amma mən istədim. Düzdür, biz üçümüz yaxın dost olmuşuq. Mənim də sənə qarşı hisslərim olub, amma bir yerə qədər. İlyas, incimə. Amma mən həbsdən çıxmış biri ilə ailə qura bilmərəm. Sən ki bilirsən, mən niyə düşdüm ağa? Mənim ailəm mənə qarşı çox tələbkardır. İlyas içəri girəndən sonra başa düşdüm ki, biz heç vaxt bir yerdə ola bilmərik. Amma İlyasdan fərqli olaraq Orxan daha diqqətli biridir. Yəni, mənə daha çox düşünür. Gözləmədiyim anda qayğı göstərir. İlyas üçün çox eqoistdir. Həm də mən bir zəklə gələcək görmürəm. Ya, təkrar edir də, qardaş. Axırıncıdır. Bar bağlanıb, hamı da gedir. Pul verin kasanda. Qalığı qalsın, dad. Sağ ol. Mən sənə arası görmüşəm. Barlara tez-tez gedirsiniz, sağ ol. Sən də sanki Muğan deyilsin. Yox, səsin var amma oxumuram. Yox, yox. Mən bilirəm, sən oxuyursan. Yox, yəqin kimi nəsə səhvsən. Yox, Ebrad. Mən bilirəm, sən oxuyursan. Mənim xahiş edin, yekunlaşdıraq, mən də getməliyəm. Ləbul. Elə bir istəyirəm, yəni özümüz bir də burada. Al bu yüzlüğü.
Bir tane mahmut mu verir? Mənim, xahiş edin. Yo. Mən səndən xahiş edin. Bir dəqiqə. Yo, yarım dəqiqə. Bir tane mahmut olur. Bak, mən durup yerim. Ne okuyun? Bizim köyüne bak. Yaxş. Bir tane xahişim var sana. Mahnı oxu. Ama gözle ben durum dedim. Söz veririm. Bir dakika durup gideceğim. Uzağı. Ben onu dan uduzum. Nazlı şefek sanardım. Kime inanmasam da bir ona inanırdım. Kime inanmasam da bir ona inanırdım. Ah, kabahatin büyüksü. Haran ders var gel ben tapardan. Heyvansan, kapını döyüç olmasa. Bağışla Rahat Hanım. Necə girdin evə? Açıldı. İçmisən, it iyi gəlir səndən. İçki içə adamdan nə vaxt gül iyi gəlir, hə? Sən bu evə ya döyüləndə gəlirsən, ya da içki içəndə. Elə de ki, ev mənimdir. Nə vaxt istəyirəm, gəlirəm. Nədir? Bəlkə qovmağa gəlmisən? Ola bilər. Dur, dur çıx çölə. Dur çıx çölə, bəxtin gətirib kapını açıq qoymuşam, dur. Vaxt var idi bu evin kapısı həmişə açıq olardı. Gülüş sesləri bütün binanı bürüyərdi. Nə qədər ki ata, ana sağ idi. Hər şeydən başqa idi. İndilərlə üzünü görmədiyimiz qonşular, qonşular. Yadındadır, uşaq idi, evə kimsə gələndə necə sevinərdik. Heç vaxt indiki kimi boş olmamışdı bu ev. O qədər çox qonaq olardı ki, evin bax o tərəfindən düz o tərəfə qədər yerdə yorğun döşək olardı. Hamı yatardı. Deyib gülə-gülə səhərə qədər danışardı. Hanı o günlər Rale? Hanı? Sanki ata-ana bu dünyadan köçəndə bizim də gülüşümüzü özündən apardı. Bizə qalan ancaq o günləri yada salıb ağlamaq. Artıq nə ana var, nə o qonaqlar, nə səhərə qədər yanışığımız, nə də ki hamıya açıq qapımız. Hamını hər şeyi itirə-itirə getdik. Sən də itirmək istəmir. Mənim nə gedəcək yerim var, nə də dilənəcək adamım. Bilmirəm bütün bu oyunlarda sənin əlin var, yoxsa yox. Amma xəbərdarlıq deyirəm.
El eləmə ki, mən yenə həbsə qaydım. Amma bu dəfə xırda şeylər yox. Özünü ələ al. Ümid varam, bugün heç kimin heyrinə şər qatmamısan. Yox, yox. Kimin xeyrinə? Bugün Günel ilə Orxanın toy günüdür. Hara getdin İlyas? Mən necə gəldim bura? İlyas, qorxdu məni. Bağışla, istəmədən oldu. Evi yox, fikirə getmişdim. Çayını iç, özünə gələrsən. Sağ ol, neçədi? Rüya axşam düşüb. Səhərə yaxın qapı döyüldü. Qorxumdan da açmadım. Yarım saat sonra açdım. Gördüm ki, qapıda yatmısan. Ya, burçalıq. Olan işdir, fikir eləməm. Yad adamın qapısını döyməmsən ki. Azərdən xəbər gəlmədi. Bugün görüşməliydi. Amma tək getmə. Niyə? Tək getmədə görüşəm. Vüqar da səndən görüşmək istəyirdi bugün. İndi harada olsa gələr. Hansı Vüqar? Bizim Vüqar. Yaxşı, pis olma. Hər şey düzələr. Vüqar da yəqin. Vüqar, salam. Salam. Xoş gəldin. Xoş gəldin. Keç. Salam İlyas. Salam Vüqar. Eyb yox. Əsas oldu ki, hamı sağ-salamatdır. Sənə çay süzüm. Çox sağ ol. Günaylə görüşdün. Vüqar! Görüşdüm. Hə,
Ha, lap yaxşı. Bəs teatr məsələsi? Ay Vüqar. Nə olub be? Deyin bilim də. Yalıqam zad var burada. Ayın, lazım deyil. Bu soruşsun. Əgər nəsə bilməli deyiləmsə? Qısası, teatrı Azər alıb əlinə. Onu qaytarmaq lazımdır. Bəs Azər sənə sağ əlinə idi. Nə olsun, Orxan da dostum idi. O neyiniyib ki sənə? Dünənlər Orxanla günəli doyuydu. İlyas, nə danışırsın? Hansı günəl? Həşi sən də. Başqa günəl var? Mən nə bilim, çaşbaş qaldım. Nəsə, əsas teatr məsələsidir. Azərlə danışıb, razılaşmaq lazımdır. Hə, mən də onu deyirəm. Gedək bir yerdə danışaq. Düzdür, səndən sonra sözümüz biraz düz gəlmədi, amma bir yerdə geçsək daha yaxşı olar. Yaxşı. Ayan, səndən xarş edirəm. Azərə zəni vur, dey ki, onunla görüşmək istəyirəm bugün. Yaxşı, indi yığaram. Amma sən özünü bir az səliqəyə sal. Səni birə görməsə yaxşıdır. Yaxşı. Ayan, sənə nə olub? Bayaqdan nə soruşuram, buqar-buqar deyirsən. Sakin, eşitdi. Görmüsən nə gündədir? Yaxşı, bəs günəl niyə buna kömək eləmədi? Nə bilim. Mən teatrda aktor idim. Demək olar ki, o teatrda böyümüşəm. İlyasla dost olmasam da, yetərincə yaxın olmuşam. Və mən onu bu durumda tək qoymaq istəmirəm. Və məncə, qüruru biraz qırmaq zamanı. Ты думаешь, на этот раз тебя не поймаю? Как бы ты ни скрывал, это бесполезно. Прошлых ты прятал. Давал мне лживые обещания. Говорил, что нет у тебя никого, кроме меня. Ты думаешь, я не знаю твоей новой секретарши? Ну ничего, я вас скоро выведу в чистую воду. Да ты в первый день свадьбы меня предал. Думаешь, у тебя есть деньги, тебе все можно? Да я тебя по судам затаскаю. Я уже 5 лет это терплю. Сколько это будет длиться? Как долго это будет продолжаться? Ах да, ты же мне покупаешь вещи и одежду, возишь туда, куда я хочу. Но мне нужен надежный мужчина в первую очередь. Кушай, кушай. У меня нет аппетита. Да надо мной все друзья в городе смеются. Нет ни одного человека, кто бы не видел себя снова любовницей. Я уже не знаю, что придумать в твое оправдание. Угу. Это была бы моя воля, я бы тебя сожгла, а прах заставила жрать твоих любовниц. Привет, Ильяс. Как дела? Какими судьбами? Салам, Ильяс. Салам, ханым. Бурин, айлаш. Таныш ол. Хаят жолдашым Анастасия. Мәм чөйіне достарым. Ильястан да танышсыз. Да, знакома. Бізім тілде таныша білмаса да, баша түшу. Лап, яхшы. Азар, чоқ вақтымда алмақ істемірем. Dünə dediyim sənətlərə görə burada. Hə, əlbət. Bütün dokumentlər burada. İlyas, bax, özü şimdi. Teatrda özüm. Amma bütün bunlar nəyə lazım? O sənin işin deyil. Vüqar. Mən İlyasdan da. Nə təklifin var hazır? Oranı yaxşı pul almaz. Nədir? Normal pul qazanmaq istəmirsən? Qıraq adam deyilsin. Gəl razılaş. Gəlirdən 10% səni, 10% məni. Qalan da özün bilirsən də yuxarı. İlyas, bir dəqiqə. Burada o qədər böyük borcu yoxdur. Məncə bir aya bağlaya bilərik. Hə? Əgər teatrı tez bir zamanda işə salsaq, borcu bağlayarıq. Yox. Bir ay çoxdur. Kimdir sizi bu vaxtda gözləyir? Çatış üçün bütün dokumentlər hazırdır. Azər. Xahiş edirəm. Başqası ilə belə oyunlar keçər, amma mənə yox. Gəl, biz sənə belə danışaq. Müqavilə bağlayaq. Əgər bir ay ərzində mən bütün borcları bağlamasam, sat. Bir qəpik də lazım deyil. Yox, sən mənə yaxın adamsan. Mən istəmirəm sənə heysənsiz qalasın. Yaxın adamsansa, onda cırtılla borcu. 2 saatdır bizi dilə tutursan burada. Azər, a почему молодой человек так с тобой разговаривает? Оля, подожди секунду. Оля? Какая? Ты что сказал, Оля? Я? Я тебя прямо здесь закопаю.
Живым-то отсюда не уйдешь. Отпусти меня! Да отпусти, козел! Я тебя ненавижу, да ты мне всю жизнь испортил! 5 лет на тебя потратила! Зачем впустую просто так? Ненавижу, чтоб ты сдох, ублюдок! Настя, успокойся. Кто? Оля, это новая девушка Ильяса. Мы просто в прошлый раз вместе встретились. Да, да, все верно. Özür dilerim. Hala da olur böyle hal. Dün akşam gelin bize. Hele hamız bir oturak etrafı dağışır. Neyse. Biz gidelim. Akşam görüşelim. O ile haradan çıktı? Görmürsen İlyas arvatta nezi korku. İstifade ile. İstifade ile diyende ki kimi tapıyorum? Uşak oynadı. İlyas, o kadar tanışımız var. Yok yok yok. İhtiyaz yok biz kime. Tek ki. Tek gitmez ama o da biz yana razı olmayacak. İlyas biz artık ne desey o razıdır. Zarar yoktu, koy düz olsun. Onsuz da onun bu şehirde işimi kalmıyor. Hürmet de sıfır. Atasının şotuna çileyim. Sen İlyas'ı pis tanıyorsun. Eşi boş ver. Götür Burak. Кажется, твои друзья не приедут. Ha, bulsalar gelerler. Sen İlyas'ı da çağırmışsan bugün. Vəziyyət elə ağır idi. Heç fikirləşməyə vaxt yox. Sənin başın xarabdır. Bugün əvvəldə nə demirdin ki mən? Azər, a что на тебе сегодня все кричат? A sən bir dəqiqə gözlə də. Orxan, sən mənə bağışla. Bugün elə bir vəziyyət yarandı ki. Sən gələndə yadıma düşdü, o da uşu gec idi. Ayıbdır ya Azər. Üz-üzə gələsi vəziyyətdəyir. Sən bilirdin? Nəyi? Yaxşı, dur. Dur gedək. Otur, otur. Özüm həll edirəm. Hoş geldin. Hoş gördük. Teşse. Teşem, teşem. Şes bari. Beşi kapıda gözləyirsən. Tez də qavur qol çəkim açar verim gedərsən. Məs fərqi yoxdur, gözləyirəm. Yaxşı. От тебя, когда ты уже исчезнешь из нашей жизни. Sen demedim orada gözde. Sen bunların hiçbirine yoldaşlığın olmayıp. Ne tez değiştin. Beni kapıda saklayırsan bunları sıfıra başında. Ne oldu? Ne diyan ne oldu? Olanlar azdı. Sen bilirdin hocalarca. Yok, ben nereden bileyim. Ahon burada neyi tazı? Mən hardan bilim axı? Mən hardan bilim axı? Nəyə, şəhərdən köç çəkib bir də bunu görməyə? Bilmirəm Orxan, bəsdir. Mən səni adına gətirmədim. Sən dedin, çağırıblar getməliyik. Mən hardan bilim İlyasın bu qədər? Nə qədər qaçacaqsın? Kimdən ay qız? Mənə niyə cin atına mindirirsin? Mən üstümə düşkürmüm. Orada olanda sözünü deyərdim.
Sağ ol, çok geldik. Zamanın bayramını yasa çevirir. Onda bəsdir. Mən sən əvvəldən deyirdim, bizi onunla bağlayan insanlarla əlaqəni kəs. Yaxşı, sən mənə tanımırsan. Mən bilərəm nə edirəm. Korkan, dur, bəsdir. İlyas, bax, bu elə biləcəyim son köməkdir. Mən daha heç bu şəkildə sənə vəziyyətdən çıxara bilməyəcəm. Hər ay faiz qalxır. Bir aya bağlaya bildin, bağladın. Bağlamadın, bitti. Mən səndən mənə aid olan şey istədim. Başqa bir şey yox, ona görə narahatçılığı yoxdur. Başlama yenə. Bax, bura qol çəksəm, səhər verdiyim təklifi unudur. Çək, mən gedim. Bu da qovar. Bu da çar. Otur, vuraq. Yox, yox. Sağ ol. Planışı da yifçmək olmadı. Zərər yoxdur. Öz sağlığına. Hara getdi o? Vaxtın var, İlyas. Hə, var. Yadında rəqsə görə qız lazım idi. Yadımdadır. Bir qız var, amma biraz problemi var. Bu qar, özün görürsən də, bizdə də yetərincə problem var. Neyse, başa düşdüm. Nə problemi var? Əşi, boş ver, xahiş elədi iş tapın bana, ona görə dedim sənə. Yaxşı, gəlsin sabah məşqə, baxıb görən alınır. İşləyib artasın. Həvəskar çəkilişlərdə, tamaşalarda ancaq. Yaxşı. Buradadır, çağırın. Yox, sabah gəlsin. Danışa bilmir bu qız. Sən oradan bilirsən. Tanışsınız? Yox, tanış deyil, amma məni bil, haradasa görmüşüm. Harada? Bilmirəm. Gəlsin. Hə, mütləq gəlsin. Gəlsin. Gedək. Pəri, gedək.
İlyas, deyirəm bəlkə bu hissədə sözlər biraz dəyişək. Bir səninlə bilinəsə düz tərcümə olmayıb, nədir, uyğun gəlmir. Nə fikirləşsən, dəyişə bilərik? Gör, necə rəqs edir. Aydındır. Yenə gedmişsən öz dünyava. Hı-hı. Sənə deyiblər, sən şizofreniksən. O qədər. Bu nəyə pisdir ki? Bax, sən də buradasan, amma mən tam fərqli bir yerdə. Sən bu evdən belə rahat gedə bilməzsən. Bəs mənə bu qədər vaxtı aldatmağın bəs etmədi? İlyasa elədiklərə naz olmadı? İndi də Azərlə yeni planlarınız var. Bir sənin nə var? Yaxşı eləyirəm. Nədir, İlyası qoyub qaçsan sən olmadı? İndi mənə qoyub qaçırsan. Mən əvvəldən bilsədim, indi burada olmaz. Özünü saf göstərmə, Günel. Yaxşı, əlindəkiləri də burax. Hər şey belə asan olsaydı, nə var idi? Zamanı nə deyəcək, qız, ayıb ki, gözlə. İlyas, tez bura gəl. Tez ol, get bu şəhərdən. Nə danışırsan, bu nədir? Sənin əşyaların, qulağı as mənə, elə indi get. Hara gedim, nə danışırsan sən, Jalə? Allah. Səni öldürəcəklər, qulağı as nə deyirəm. Kim? Normal danır, başa sal məni. Günel zəng eləmişdi, Azər və Orxan səni öldürməyə sifariş ediblər. Sən nə danışırsan, kimə sifariş ediblər? Tuneldə vurduğun adama. Yox, bunlar səni aladılar, boş-boş sözlərdir. Mən buradan gedim deyə sənə nələrsə uydururlar. İnanma elə şeylərə. Əgər Günəlin dedikləri doğrudursa... Bəsdir, Jalə, bəsdir. Azər də, Orxan da elə Günəl də elədiklərini eləyiblər. Qaldı ki, o məni vuran adama, mən ona bütün məsələni həll eləmişəm. Lazım deyil. İlyas! Sən niyə bu qədər rahatsan? Rahat deyiləm, mən yoruldum, qaçmaqdan yoruldum. Nə qədər olar? Əgər ölmək ölməlidirsə, gəlsin öldürsün. Gez ya tez. Amma mən səni bu halda görmək istəmirəm. Onda özün get bu şəhərdən. Mən qalacam burada, xəbər. İnatkarlığın səni bu vəziyyətə gətirdi. Jalə, mən ataya verdim vədə sonuna qədər əməl etməliyəm. Ciddi sözümdür, mənim qaçacaq yerim yoxdur artıq. Onda mən getməli olacam. Ətrafımız elə körlanıb ki, mənim burada qalmağa da gücüm qalmıb. Jalə, bəs başqalarını günə axtardım. Əgər getmək istəyirsənsə, gedir. Sən saxlayan yoxdur. İlyas, oyan artıq. Bəsdir bu həyallarda yaşadın. Arada özünə kənardan baxmağı bacar.
Yoxsa nə teatr sənə qalacaq, nə də sən bu teatra. Bəzən getmək, hamıdan uzaqlaşmaq mərdlik istəyir. Kiməsə görə mərdlikdirsə, kiməsə də görə namərdlik. Bəsdir. Yaxşı yol. İlyas, pulu yığabildik. Qaytar, mənə başqasının pulu lazım deyil. Necə yəni, dolanmısan zaman artıq? Qaytar deyirəm də, lazım deyil. Bu pulu nəyin səvəzinə görə yığmayıblar, sənə güvəndiklərinə görə yığıblar. Mənə heç kimi güvən lazım deyil, borc mənim də özüm qaytaraq. Necə, 4 gün vaxtımız qalbaq, bizim danışımız olur. Alınmadı, bacarmadım. Sən onsuz əvvəldən bilirdin ki, bir ay etsinə qazana bilmərsən. İlyas, bu dəqiqə bu bizim yeganə şansımızdır. Ya bunu verib işə davam edirik, ya da bu qədər millətə ümid verməm. Mən bunu götürə bilmərəm, burda. İlyas, məncə götürə bilərsən. Bir-iki günə də tamaşamızdır. Nə də olsa az da qazansan, qaytararsan. Yaxşısı götür, uşaqlara da sağ ol deməyə unutma. Dostlar, sabah bizim üçün vacib bir gündür. Əminəm ki, sabahki gün bizim uğurumuzdur. Düzdür, nə qədər inandırıcı olmasa da, amma biz bunun öhdəsindən gəldik. Buna görə də hamınıza minnətdarım. Çox sağ olun. Yaxşı, İlyas, gəl bir yerdə çıxaq. Yox, yox, siz gedin. Bəsdir, dərsliyə eləmə. Gəl gedək bizə, biraz dincələrsən, havanı da dəyişərsən, teatrda bu qədər qalmaq olmaz. Tugar, onsuz da mənə tanıyırsan. Bu məsələlər bitmənə qədər heç evdən deyirəm. Gedin siz, narahat olun. Bizdən demək, özvə yaxşı bax, onda sabah tezdən burada olacaq. Yaxşı, olun. Hələ, sağ ol. Sağ ol. Əvvəl adam salam verir. Məncə əlindəkinin mənim salamdan daha çox dəyəri var. İndi sən düz oldun bir səhv. Ona mən qərar verə bilmərəm. Mən heç inanmazdım ki, sən bu işin öhdəsindən gələrsən. Mən də inanmazdım ki, sən də məni bu vaxta qədər sağ qoya biləsən. Hələlik. Hələlik. Mən adam öldürən deyildim ki, sən öldürəm. Mənim pul borcum var idi, can borcum yox.
Yok, yok. Bugün yok. Gel danışalım. Her şey olup kesip bir atsaydı. Tutalım ki vurdun. Neyde işeceksin? Ha? Neyde işeceksin? Mən etdiyim əməlin cəzasını çəkdim. Şükür ki, sən də sağaldın. Amma fikirləş. Sən məni vursan, sən də bədbəxt olacaqsın. Mən də. Qoy əlindəkini yerə. Əgər qərarın budursa, onu da elə vur ki, mən ölüm. Əgər ölməsən, bil ki, əllərimdən diri-diri səni boğub öldürəcəm. Mən düz olduğuma sana qədər inanırdım. Bizə ağıl verilib, düşüncə verilib, amma dəyərlər də verilib. Mən öz dəyərlərimi pula sata bilməzdim. O dünyada nə sevgi qalıb, nə dostluq, nə də ki yoldaşlıq. Mənim isyanım onlara qarşı idi. O səhnə isə yiyənə dayağım. Bir gün yıxılacağımdan qorxur. Kimsəsiz olmaq, tək olmaq mənim üçün qorxulu deyil. Yox. Ən üzüldüyüm güclü insanın sınmağıdır. Onu görmək də sınmaq qədər ağırdır. Nə qədər səhvim olsa da heç nəyə dəyişmək istəməzdim. Məni mən edən yaşadıqlarımdır, etdiyim və edə bilmədiklərimdir. Mən həm onun üçün nümunə ola bilməzdim. Necə ki, hamı mənim üçün. Biz son olan bir dünyada özümüzü tələyə salıb, etdiklərimizi haqq qazandırırıq. Amma niyə? Düzgünlük varkən yalan seçmək daha asandır. İnan sənin düzgünlüyünün bu dünyada bir dəyəri qalmayıb. Heç qalmayıb. Özümüz öz quyruğumuzun dalıca qaçırıq illərdir. Məyər o dünyada seçim mi qalıb? Biz artıq eyniləşmişik. Hamı eyniləşir. Biz artıq heç nə düşünə bilmirik, heç nə yarada bilmirik. Sadəcə təkrarlayırıq. Yoxdur artıq yeni düşüncə. Bizə dönüş lazımdır, yenidən. Hər şey yenidən başlamalıyıq. İlyas, İlyas, bizi eşitirsən? Fikirləmə, tez sağlarsan. Bəli. Necə? İlyas, çətinsə danışma. Yox, Pəri ana. Pəri? Pəri burada deyil, aslında rahat olma. O deyil. Deyəsən, hələ gözünə yəni. Yaxşı, İlyas, sən dincəl, biz yenə də gələrik. Yox, qalın. Buradayıq, buradayıq, narahat olma. Pəriyana. Artıq vaxtı. Xahiş edirəm, çıxasız. Bu qar. İki dəqiqə, zəhmət olmasa bizi təşkil. Teatrda nə xəbər? İlyas, birinci sağa al.
Sonra özün gelip öğrenersen. Bu vezetle ne tiyatır? O kadar uzatma. Tiyatrdan ne kadar? İlyas, tiyatrda her şey yaxşıdır. Ama Azer seni aldadı. Sen deme sana hiç kime hiç ara borcun yok imiş. Mənə də deyirdi. Bəs mənə vuran adam. Elə həmin gecə gəlib təslim oldu. Azər də tutuldu, pullar da qaytarıldı. Əla. Qaytardan pul uşaqlara. Hə, sən narahat olma. Mütləq qaytar. Qaytar. Xəbərin var, səni ölümdən qaytarıblar. Əlbəttə. Nə bilim. Sənə də sözüm yoxdur. Günel gəlmişdi, bizi görüb qayıtdı. O niyə gəlmişdi? Sən demə Orxan da Azərlə birliyi olub. Polisə etiraf elədi. Tutuldu. Orxan yox, o qaça bildi. Günel də qaldı tək. Eyv yox, həyat dərsidir. Düzələr. Neyse, boş ver. Nasıl lazımdı? Yok. Sağ ol, hiç ne lazım değil. Neyse, ben gidirəm. Onsa tez-tez gələcəm. Özüme yaxşı bax. Tez sağ ol. Nə önəmi var ha? Əsas kimlə getdiyindir. Bəs darıxmayacaqsan bu şəhər üçün? Darıxacam əlbəttə. Bu şəhərdə uşaqlığım keçir. Buranın məhəllələri, küçələri nə qədər doğmasa da, insanları bir o qədər yaxlaşır. Aralarında bir neçə dost tanış qalır. Onları da çox incitməsəm yaxşıdır. Sən güclü insansan. Sənə güvənirəm. Şəhərdə sağlaşa bilmirdiniz? Yox, Vüqar. Fikirləşdim ki, hansı mərdimazar planımızı alt üst edir. Hara gedirsiniz? Planımızda çox şəhər var. Bilmək olmaz. Bəlkə yenə qayıtlar. Mütləq qayıt. Yoxsa teatr sənsiz darıxacaq. Mən o səhnəni sizə əmanət edirəm. Çalışın oranın işi heç vaxt sönməz. Sönməz. Narahat olma. Özünüzə yaxşı bax. Sağ olun. Mən gedirəm qürbət ellərə Vəfalı sevdiyim döz gələcəyəm Gözünü yollarda qoymaram sənin Sən gələn payızdan tez gələcəyəm Sənə bu ayrılığı çox görünməsin Bu dünya dönsə də üzün dönməsin Nə
nefesin çatdıqca nüfür sönməsin. Qəlbinə saldığın o göz gələcəyə.